Son dəqiqə, Arai Karutunyan məhv edildi. Dəyərli izləyicilər, hər kəs videonu bəyənsin ki, informasiya müharibəsində düşməni darmadağın edək. Yaşasın qəhrəman ordumuz. Dağlıq Qarabağdakı separatçıların lideri Arai Karutunyan Azərbaycan Silahlı Qüvvələri tərəfindən məhv edilib. Publikaz xəbər verir ki, bu barədə Clash Report məlumat yayıb. Bildirilir ki, Arai Karutunyan Azərbaycan ordusu tərəfindən məhv edilən hərbi avtomobil karvanında olub. Yaşasın qüdrətli Azərbaycan ordusu, var olsun dövlətimiz.